Yaxşı mısınızlar dostlar? Uzundum bu yan beni kollab kılıvatkan parça dostlarımga özümden doyun süpsi arkalık çin konumdan rahmetimle eğitimen. Şundakla yakındım bu yan tor nakşikçiligimle ütküzüş sebebiyle özümdenki muşu nakşikçilikte orundaydıgan yeni nakşlarımdan bir bölektin kılıp muşu ken anlıkçılığa təqdim qıb kilovatı mən. Şundaqla bu cəriyanda anlıqçılarımızın ki, mən üçün ən qımmətlik boğan təklif fikirlərə erişivatı mən. Şu münasətlən, həm mınlarının minin naqşılamıqı diqqət nəzirinlərini taşab, mən üçün qımmətlik bağlarını bəyəgin anlığa, mini qollab kəyəgin anlığa, yəni bir qitim Çin konumdan rəhmət eydim mən. Bugün mü, şu keçilik üçün təyərliğe atıqan yeni naqşıladın Habibullah Abdüber sözü Cüret Tursun muzikisi bilen Hiç kim namıdaki naqşıdın araya orunda bəmekçi mən. Anandek arzulab daim Seni hoş etmeye hiç kim Anandek arzulab daim Seni hoş etmeye hiç kim Kılıp kadrini asraşta Dadanga yetmeye hiç kim Dadan gayet mi geyişkin Kılıp kadriyeğni asraşta Dadan gayet mi geyişkin Dadan gayet mi geyişkin